İbrahimov Ali Ruslan Qazax şəhər Səlim Əfəndiyev adına bir sayılı tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Buraxılış imtahanında 290, blok imtahanında isə 400 bal toplamışam. Ümumilikdə 690 bal toplamışam. Ümumiyyətlə imtahanlar necə idi? Bu hazırlıq prosesində necə çətinliklər var idi? Necə keçdi imtahanlar? Bəli, ümumiyyətlə imtahanda maksimal bal toplamaq üçün hazırlığım bir qədər çətin keçdi. Əlimdən gələn ən yaxşısını etməyə çalışdım. İmtahan səviyyəsinə gəldikdə isə imtahanın ümumi səviyyəsi orta səviyyədə idi. Ümumilikdə yaza bilinəcək suallar idi mənim fikrimcə. Bəs niyə məhz 690-700 olmadı? Buraxılış imtahanında həyəcanım səbəbilə bir neçə mexaniki səhvə yol verdim. 2 ədəd mexaniki səhvim oldu. Bu səbəbdən də balım bir qədər aşağı gəldi. Lakin daha sonralar həyəcanımla mübarizə apardım və blok imtahanında da bunun qarşısını ala bildim. Belə deyək də, yəni bu imtahanlara hazırlaşarkən ümumiyyətlə nə etmək lazımdır, hansı prosesləri keçmək lazımdır ki, yəni siz üçün bu qədər bal toplamaq imkanı olsun? İmtahana hazırlaşarkən ən birinci şərt insanın öz iradəsinə hakim olmasıdır. Ümumiyyətlə bu iradənizə hakim olsanız, istənilən bir şəxs öz iradəsinə hakim ola bilsə, bu zaman disiplinli çalışmağa qadir ola bilər. Disiplinli çalışmaq, çox çalışmaqsa əlbəttə ki, uğurun ən birinci şərtidir, onun açarıdır. Yəni oldu ki, həvəsdən düşəsiniz, yəni nəyəsə görə həvəsdən düşəsiniz, yəni imtahanlara hazırlaşan vaxtda? Buraxılış imtahanından sonra bir qədər ruh düşkünlüyü olsa da valideynlərimin dəstəyi, həmçinin bir qədər özümü tənzimləməyə çalışmam nəticəsində bloka hazırlaşmağa qadir oldum, daha çox çalışdım və belə deyək, buraxılışın bir qədər əvəzini çıxdım. Bundan əvvəl hansı uğurlar əldə etmişsiniz? Mən Respublika Fənn Olimpiadalarının Azərbaycan Dili və Ədəbiyyat ixtisası üzrə gümüş medalçısıyam, Respublika ikincisiyəm. Ümumiyyətlə, intellektual oyunlarda zona və Respublika üzrə müəyyən uğurlarım olmuşdur. Həmçinin əlaçı verilişində də iştirak etmişəm. Belə deyək də, bu imtahanlara, bu dərəcədə, yəni bal toplamaqda kimə borclusunuz, ümumiyyətlə kimə təşəkkür edirsiniz? Mən əlbəttə ki, ən birinci öz valideynlərimə təşəkkür edirəm, çünki mənim zəhmətimdən də çox onların əməyi böyükdür məncə üstümdə. İkinci bir cəhətdən isə əlbəttə ki, məni bu səviyyəyə çatmağımda kömək olan müəllimlərimə təşəkkür edirəm, həm məktəb müəllimlərim, həm repetitorlarıma və hər birisinə əlbəttə ki, uğurumda payları olduğuna görə çox sağ olun deyirəm, onlara minnətdarlığımı bildirirəm.